Gözlənilən havalar gəlir. Nəhayət hava isinəcək. Doğru xəbər Azərbaycan bildirir ki, martın 26-sında Bakıda və Abşeron yarımadasında qəşəng günəş çıxacaq. Temperatur xeyli yüksələcək. Belə ki, gecə 4-7, gündüz 10-15 dərəcə isti olacaq. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu, nisbi rütubət isə 70-80% proqnozlaşdırılır. Milli Hidrometeorologiya Xidməti bizə bildirib ki, Naxçıvanda və Azərbaycanın demək olar ki, əksər rayonlarında da sabah yağıntı yoxdur. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-7, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. İstənilən hər bir hava şəraitində sizlərə xoş əhval-ruhiyyə arzu edirik.